Bakıda COP29 konferansının keçirilməsi beynəlxalq aləmin hər bir üzvünün razılığı ilə mümkün olmuşdur. Burada yekdil mövqe bir daha özünü göstərdi. Biz buna layiqik, biz apardığımız siyaset nəticəsində dünya miqyasında çox güclü mövqələrə sahib olmuşuq. Azərbaycana beynəlxalq aləmdə olan hörmət günbəgün artır və biz bu hörməti öz əməlimizlə, işimizlə, siyasətimizlə qazanmışıq.